Bizim regionda çay tikanı çox yetişir. Çay tikanı ən qəliz quruyan məhsuldur. Ən azı öz hesabına qurusa 5-6 ay vaxt lazımdır. Tələbə vaxtlarından şirniyyat məhsullarının hazırlanmasına böyük marağım olduğundan düşündüm ki, bu marağı artıq biznes sahəsinə çevirə bilərəm. Və yekunda bu çətinliklərə deməli həlli yollarını axtararaq mən Abada müraciət elədim. Mənə qurutma avadanlığı lazım oldu. Bunun üçün Abada müraciət etdim. Abad da Azin Telekomun dəstəyi ilə məni avadanlıqla təmin etdi. Azin Telekom və Abadın sahibkarlara dəstək proqramı üzərində mənə deməli qurutma avadanlığı verildi. Hansı ki, o qurutma avadanlığın üzərində aylarla sərf elədiyimiz deməli vaxtı biz qısa bir müddətdə həftələrə çevirməyə nail olduq. Əvvəllər mənə sənədləşmə işləri çox çətin gəlirdi. Sonra mən Sima imza tətbiqindən tanış oldum. Heç yerə getmədən, vaxt itirmədən mobil telefon vasitəsilə Sima imza əldə etdim. Və bu günkü gündə Sima imza tətbiqi üzərində hal-hazırda vergi hesabatları evimdən çıxmadan, heç bir çətinliyin çəkmədən bunları həyata keçirirəm. Bu mənim üçün böyük bir sahibkar olaraq böyük bir rahatlıq təşkil edir və həm də ki, vaxt itkisinə yol vermir. Göstərilən dəstəyə görə Azin Telekom şirkətinə təşəkkür edirəm. Buna görə də Azin Telekom şirkətinə öz təşəkkürümü bildirirəm.